Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Bakının Nəsimi rayonunda zəncirvari yol nəqliyyat hadisəsi baş verib. Milyaz bizim mediaya istinadla xəbər verir ki, hadisə 20 yanvar dairəsində baş verib. Belə ki, Kia, Mercedes və Opel M markalı avtomobillərin toqquşması nəticəsində idarə etmədən çıxan Kia M markalı avtomobilə ciddi ziyan dəyib. Digər avtomobillər isə qismən əzilib. Hadisə zamanı xəsarət alan olmayıb. Qəza yerinə polis əməkdaşları cəlb edilib. Nəqliyyatın hərəkətinə mani olmamaq üçün qəzaya uğrayan avtomobillər ərazidən kənarlaşdırılıb. Hadisənin təfərrüatı araşdırılır.